İsmi 1 dərəcə C və ya 1 kervin qızdırmaq üçün lazım olan istilik miqdarına istilik tutumu deyilir. Xüsusi istilik tutumu və ya sadəcə xüsusi istilik 1 qram kütləli maddənin istilik tutumudur. Molyar istilik tutumu isə 1 mol maddə üçün istilik tutumudur. Xüsusi istilik tutumu böyük C hərfi ilə işarə olunur. Maddələrin istilik tutumu isə bC və altında mL işarə olunur. Gəlin ilk öncə xüsusi istiliyə baxaq. Suyun xüsusi istiliyi 4.18 J/gC-dir. Yəni əgər bizim 1 qram suyumuz varsa və deyək ki, onun başlanğıc temperaturu 14.5 C dərəcədir. 1 qram suyun temperaturunu 1 dərəcə C artırmaq üçün 4.18 C ol enerji lazımdır. Buna görə də 4.18 C ol əlavə etdikdən sonra suyun temperaturu 15.5 dərəcə C olacaq. Gəlin xüsusi istilik tutumundan istifadə edərək suyun molar istilik tutumunu hesablayaq əgər suyun xüsusi istiliyini suyun molyar kütləsinə 18 qram bölmola vursaq, qramlar ixtisara gedəcək və bu bizə 75.2 cal bölünsün mol S-si verəcək. Bu suyun molyar istilik tutumudur. Tutaq ki, bizim 18 qram suyumuz vardı. Əgər bunu suyun molyar kütləsinə, yəni 18 qram bölmola bölsək, qramlar ixtisar olunacaq və bu bizə 1 mol su verəcək. Yəni 1 mol H2O. Suyun malyər istiliyi tutumundan istifadə edərək 18 qram suyun temperaturunu 1 dərəcə C artırmaq üçün 75.2 C enerji istifadə olunur. İndi isə başlanğıc temperaturu 22 C dərəcə olan 250 qram suyu 98 C dərəcəyə kimi qızdırmaq üçün lazım olan istilik miqdarını müəyyən edək. Xüsusi istiliyin vahidindən, yəni C ol böl qram vur dərəcə sels istifadə edərək yenidən yaza bilərik ki, xüsusi istilik bərabərdir. C ol, yəni ötürülən istiliyin miqdarı. Bu kiçik Q hərfi ilə işarə olunur. Q bölünsün qram, hansı ki, maddənin kütləsinin vahididir və m hərfi ilə işarə olunur. Dərəcə selsizsə temperatur dəyişməsidir və delta t ilə şərh olunur. Əgər hər iki tərəfi m delta t ilə vursaq, növbəti tənlik alınacaq. Yəni q m c delta t-yə bərabər olacaq. Bu tənlikdən istifadə edərək müxtəlif xüsusi istilik tutumları olan müxtəlif maddələr üçün ötürülən istiliyi tapa bilərik. Halbu ki biz hal-hazırda yalnız maye su və temperaturu 22 dərəcə selsidən 98 dərəcə selsiya artırmaq üçün istifadə olunan istilik haqqında danışırıq. Temperatur dəyişməsini tapmaq üçün son temperatordan başlanğıc temperaturu çıxmaq lazımdır. Yəni 98 dərəcə selsi - 22 bərabərdir 76 selsi dərəcə. Daha sonra hər şeyi tənliyə əlavə edə bilərik. Tapmağa çalışdığımız şey Q-dur. M maddənin kütləsidir və 250 qramdır. C suyun xüsusi istidir və 4.18 J/qram°C bərabərdir. Delta T isə bayaq tapdıq ki, 76°C-yə bərabərdir. Beləliklə, gəlin hər şeyi tənlikdə yerinə qoyaq. Q bərabər olacaq kütlə 250 qram Zəyl xüsusi istiliyi bərabərdir 4.18 J/qram * dərəcə C. Temperatur dəyişməsi isə 76 dərəcə C-dir. Buna baxanda görürsüz ki, qramlar və dərəcə C-lər ixtisar olunacaq və Q isə 79420 J ola. Və ya yuvarlaqlaşdırsaq 7.9 * 10^4 J-a bərabər olacaq. Beləliklə, 7.9 x 10^4 cuol enerji suyun temperaturunu 22 dərəcə Selsiyadan 98 dərəcə Selsiyə kimi artırmaq üçün ötürülməlidir. Xüsusi istilik temperaturdan asılı olaraq dəyişə bilər. Temperatur adətən xüsusi istilik cədvəlinə baxarkən müəyyən olunur. Məsələn, son sütunda müxtəlif maddələr var. Sağ sütunda onların 298 Kelvində olan xüsusi istilikləri göstərilib. Xüsusi istiliyin vahidi kimi C ol böl qram vur dərəcə Celsiyadan və ya C ol böl qram Kelvindən istifadə olunur. May su üçün 298 Kelvində xüsusi istilik 4.18-dir. Alüminium üçün bərk alüminiumun xüsusi istiliyi 0.9-dur. Baş dəmirin xüsusi istiliyi isə 0.45 J/qram Kelvindir. Gəlin cədvəldəki iki metalı müqayisə edək. Məsələn, bərk alüminium və bərk dəmirin müqayisə edək. Sonra 1 * 10^2 J enerjini hər iki metala temperaturun necə dəyişəcəyini görmək üçün əlavə edəcək. İlk öncə alüminium üçün hesablamı aparaq. Q = mcΔT-yə və ona 1 vurulsun 10 üstə 2 C ol əlavə edirik. Gəlin tutaq ki, hər iki metaldan 10 qram verilib. Yəni 10 qram alüminium olacaq. Bunu alüminiumun xüsusi istiliyi 0.90 ilə vuraq. 0.90 C/qram Kelvin vurulsun delta T. Hesablamağını edək. C-lər ixtisar olacaq. Qramlar da ixtisar olacaq və tapacağıq ki, Delta T 11 Kelvin və ya 11 Celsi dərəcəyə bərabərdir. Əslində xüsusi istiliyi üçün hansı temperatur vahidindən istifadə etdiyinizin fərqi yoxdur. İndi gəlin eyni hesablamanı dəmir üçün edək. Eyni miqdarda istilik əlavə edirik. Yəni 1 * 10^2 C ol energy. Bunu da daxil etsək 1 * 10^2 C ol. Kütlələri də eyni miqdarda götürmüşük. Yəni 10 qram dəmir var. Ancaq bu dəfə dəmirin xüsusi istiyi fərqlidir. Yəni 0.45 stol bölünsün qram kelvindir. O da vurulsun delta T. Bir daha. Stollar və qramlar ixtisar olunacaq və delta T 22 kelvinə və ya 22 dərəcə selsiyaya bərabər olacaq. Bu hesablamalardan öyrəndiklərimiz odur ki, n miqdarda istiliyi n kütləyə maliş olan iki maddəyə əlavə etdik. Onların yalnız xüsusi istilikləri fərqli idi. Beləliklə gördük ki, Dəmirin xüsusi istilik tutumu alüminiyumdan azdır. Dəmirin daha az xüsusi istiliyi olduğu üçün dəmirin temperaturunu dəyişmək daha də asandır. Ona görə də xüsusi istiliyin qiyməti nə qədər az olarsa, temperatur da daha çox dəyişər. Başqa sözlə, daha yüksək xüsusi istilik tutumu üçün temperatur da daha az dəyişər. Cədvələ geri qayıtsaq Maye suyu xüsusi istiliyi nisbətən daha çoxdur. Yəni temperatur dəyişəkliyinə qarşı nisbətən daha çox dözümlüdür.